Salam əziz tələbələr. İndi belə bir sualın ə, həllinə baxacağıq. Bu da tənliklər mövzusunda, birinci dərəcəli tənliklər mövzusunda populyar bir sualdır. Çətin görsənizsə də çətin bir sual deyil əslində. Burada sadəcə bir çevrilməni yaddımıza saxlamalıyıq. Baxın, birinci ifadədə x y bölünsün x / y = 7/1-in yerini dəyişdirirəm. Yəni hamsını çevirirəm x + y bölünsün xy = 7 bölünsün 1. Eee, tənasüblərdə bu şəkildə çevrilmə eləyə bilərsiz. Yəni bu tərəfə də sürətini məxrəcinə e, yerini dəyiştirəndə bu tərəfdə də sürət və məxrəcin yerini dəyişdirə bilərsiz. İndi gəlin bunu sadələşdirək. Mən nə eləmək istəyirəm, başa düşəcəksiniz. Bunu da ayrı-ayrı məxrəclərdə yazaq. x bölünsün xy + y bölünsün xy bərabərdir 7-yə. Burada nə aldım mən? Baxın, x-lər ixtisar gedir, düz? Və bu x-lər ixtisar gedir, qalır 1/y. Üstə gəl, orada da y-lər ixtisar gedir, 1/x bərabərdir 7-yə. İndi bütün ifadələri o şəkildə sadələşdirəndən sonra mən mənim tənliklər sistemim bu şəkildə düşəcək. 1/y + 1/x bərabərdir 7-yə. Bunu yuxarıda gördünüz. Eyni şeyi burada tərsinə çevirəndə 1 bölü z üstüne gel 1 bölü y beraber de 9'a Eyni şey üçüncü de de yani tersine çeviren de 1 bölü z üstüne gel 1 bölü x beraber de 4'e Burada indi ne inebilirim? Her üçün tərəf tərəfə toplayıb bir bir hamısını yerinə koyup diğerini taparam. Yani ikisini de eləyə yaxşı. Birinci variantı ne inirəm? Hamısını tərəf tərəfə toplayıram, alıram. 2 bölünsün x 2 tane 1 bölü x var. Görürsünüz burada biri burada. İşte gel 2 tane 1 bölü y var bu ifadelerde. 2 tane de 1 bölü z var. Beraber de e, 20'ye. 700 ise 9 ise 4. E, 20 ile yiyir. Estağfurullah burada 2 olmalıdır. Özürlü sayın. Her tarafı 2'ye bölsem 1 bölü x ise 1 bölü y burada sen 1/z = 10 oldumu? İndi baxıram. 1/x + 1/y məndə nəyə bərabərdir? 7-yə gətirib burada yerinə qoyuram. Z-ni tapıram. 1/z bərabər olur 3-ə, z bərabər olur 1/3-ə. Z-ni tapdım, bu şəkildə x və y-ni də tapa bilərəm. Və yaxud ikinci qaydada bu misalı necə edə bilərik? İkinci üsul, ikinci qayda deyək. Birinci ile üçüncünü tərəf tərəfə toplayaram. Nə 1 bölü y, üstə gəl 1 bölü x, üstə gəl 1 bölü z, üstə gəl 1 bölü x, bərabər də 11'e. Burada 1 bölü y ile 1 bölü z'in yerine bu ifadəni yazaram. Olar 9 üstə 2 bölü x, bərabər də 2 bölü x bərabərdir. 11 çıxı 9'a, o deyil 2. O zaman x neye beraber olur? 2 bölü 2 beraber de 1 tapışı olacağım.